Uyghur Torçolpının'ın əgəş küçüdürlüğü sözlügen agahlandırışı, Xtay dairlerinin Uyghurlarına karatkan bastırış hareketini aşkarladı. Amerika Avazanın haberde bildirilmişçe, Xtay'nın Guangdong ölkəsində yaşaydıgan, Doyin hesabıda 600 modun artıq əgəş küçüsü bar Şerin isimlik bir Uyghur Torçolpının'ın agahlandırışları, əksçi Xtay'nın cinayetlerini paşqıgan bulup, bu Uyghurlarını özünün agahlandırışıqı salqaramaslıqını, bu musa Xtay rejiminin onlarına katıq zərbi berdiğallıqını əskertken. Bu 21 noyabr Douyin Supsi'de elan kığansında əgəş küçülərini mini agahlandırmıydı demanlar. Bu Musa növtik əgəndə nadallıqınız üçün bədəl töləyisiz dəb agahlandırgan. O daim Xtayını kollaydıgan sınırlarını tarqıtılgan bolab, Guangdong ölküsüden Douyin'a yollugan 8 minutluq sində Uyğurlarını ehtiyatçan buluşku çakırgan. Həm de onlarga öz köz karışını aşkarı bayan kılmasıqını əskertken. İstanbul şehri Safaköy rayonunda yaşayan Muhammed Emin isimli bir Uyghur 2023 yılı 30 noyabr sakçılar tarafından etigen saat 6 etrafında tutup getirilgen. Muhammed Emin xotelik bulup bu yıl 31 yaş. Tikimçi zavutuda işlep bir aile turmuşuna kamdap gelgen. Muhammed Emin'in ayalının bildirişçe, Türkiye sakçı taraf Muhammed Emin'i aval birkaç gün kamakhanada tutup durgan denkiyen, Çatalcı'daki çeteliklerini kaytırıyıcı merkezine aparıp kamap koygan. Bunun ayalı Muhammed Emin'in koyup veriliş üçün barlıq teşkilat ve faaliyetçilerden hareket götüşünü tələb qığan. Ötken 6 yıldan beri Türkiye'de orunsuz sebepsiz tutulup, kamalgan ve izdereksiz yok olan Uyghurlarının sani devamlıq aşkan bulup, tek eşkandak Uyghur teşkilatın məxsus adam uğurlaştırıp, bu xul türdeki meselelerine yolukkan, yokap ketken Uyghurlarının sanini eniklaş, məxsus ızqolab təkşürüş ve dokulat durğuzuş hizmetini kımmıgan. Yakında Safaköy'de İlyas isimlik bir yaş ailesi bilen tutup getilgen idi. Xtay iqtisadidiki çekiniş sebeplik, karızdarlarının sani tarixdiki en yukarı rekordunu yaratkan bolup, 8.540.000 puhra karızını kaytıranmay kar tizimliki kırgızılgen. Fransiya Xalqara Radiosunun 3. dekabr Angeliya Pul Muamil Vakit gezitidin nəqil elib xəbər kılışca, Xtay Sot Məhkimisinin sallıq məlumatları virus tarqalğandın buyan, Xtaydiki karız ağıcılarının karız kaytıranmazlıq nisbitinin tarixdiki en yukarı səviyyəgi çıqqalıqını aşkarlıqan bulup, bu əhval Xtay iqtisadının çekinişinin eğirliğini körüstüb bərgən. Avrupa İttifaqı Diplomatiya ve Bexatarlıq Siyasetinin yukarı dərəcəlik vəkili Josep Borrell, İsrailiyanın Gazadaki hücumlarını qırğınçılıq deyə təsvirləb, xuralarının ölüş yarılınış sanının elan kılınğandan köp oluşu mümkünlüğünü etdi. Borrell, Brüsselde ötküzülgən 25. növətli kişilik hukuk mümbirde söz qılıb, Gazadaki vəziyyət haqqıda toxtılıb mundaq dedi. Gerçi İsrailiyanın özünü qoğdaş hukuku bosumu, heç kim bundaq xuralarının ölüşünü qubul qılanmaydı. İnamət dərəcəsini bağlaş orqanı modi, Xtayının bağlaş görsətkücünü muqimdən pasif alet küçürdü. İgilinişçə, Xtayda bəzi rayonlar və yerlik hökumətlərgə iqtisadi yardım təminləndiğallıqı ait paketlərinin köpü işinin Xtayının pul muamilə, iqtisadi və tüzüm küçügə xətər epkirdiğallıqı oturqa qoyulğan və bağlaş görsətkücü düşürülgən. Xtay armiyası Amerika'nın bir uruş paraxtının kanunsuz halda Cenubi denizde özünün deniz təvəlliki kırgəlikini elan kıldı. Amerika deniz armiyası bolsa bu paraxtının xalqara kanun boyunca daimliq məşğulat epberivatqalığını bildirdi. Xtay armiyasının bir bayanatçısı Amerika paraxtının nazarat qığallıqı və onun əgəşkəlikini bildirgen və qısımlarımız dövlətinin egilik hukukunu qatdi qoğdaş üçün hər vaqt hoşarlıqını östürdü digən.